Güləş üzrə milli komandalarımız Serbiyanın paytaxtı Belqrad'da təşkil olacaq dünya çempionatına hazırlaşırlar. Millilərimiz taktiki, texniki növdə məşqlərini davam elətdirirlər. Yığma komandalarımızın məşq prosesinə digər ölkələrin idmançıları da cəlb olunub. Sərbəst güləş üzrə milli avqustun 21-dən təlim məşq toplanışını davam etdirir. Hazırlıq prosesində Çin, Estoniya, Gürcüstan, İsveçrə, İtaliya və Albaniya yığma komandaları da iştirak edir. Qarşıdakı günlərdə isə Fransa millisi bu toplanışa qoşulacaq. Dünya çempionatına hazırlıq da bizim idmançılarımıza büyük bir stimul verib və inanıram ki, bu təlim məşq toplanışında hər bir idmançımız dünya çempionatına yüksək səviyyədə hazırlaşıblar. Yunan-Roma güləşi üzrə milli də hazırlığa başlayıb. Çin komandası ilə birgə baş tutan hazırlıq prosesi sentyabrın 7-sində yekunlaşacaq. Paytaxtımıza səfər edən digər ölkələrin komandaları da burada yaradılan şəraitdən məmnunluğunu bildiriblər. Azərbaycanın güləş ölkəsi kimi dünya arenalarında tanınması, habelə pəhləvanlarımızın təcrübəsi onların idmançıları üçün xeyli yararlı olacaqlarını ifadə ediblər. Azərbaycan Güləş Federasiyasına bizi qəbul etdiyi üçün təşəkkür edirəm. Burada bizim üçün hər tərəfli şərait yaradılıb. Güləş kompakt idman növü olduğu üçün burada fərqli idmançılarla məşq etmək güləşçilərimizə böyük təcrübə qazandırır. İnanıram ki, bu hazırlıq prosesinin mundialda idmançılarımız üçün böyük xeyir olacaq. Bu mənim mövsüm ərzində 3-cü təlim məşq toplanışımdır. Azərbaycan çox gözəl ölkədir. Hazırlıq üçün şərait ürəyimizcədir. Müxtəlif idmançılar və məşqçilərlə birlikdə təlim məşq prosesi keçirik. Azərbaycan güləş ölkəsi kimi Avropada yüksək qiymətləndirilir. Məhz bu səbəbdən hazırlıq prosesinin Bakıda olmasına can atırdıq. İtaliyada güclü idmançılar var. Onların Azərbaycanlı pəhləvanlarla məşq keçməsi qarşıdakı yarışlarda təsirini göstərəcək. Hər şey üçün ölkənizə təşəkkür edirəm. Qadınlardan ibarət milli paytaxtda məşq prosesini başa vurub. Belə ki, yığmamız mundiala daha yaxşı hazırlaşmaq üçün Türkiyəyə yollanıb. İstanbulun Sarıyer bölgəsində yerli komanda ilə birgə təşkil olunacaq təlim məşq toplanışında Leyla Qurbanova, Cale Əliyeva, Alyona Kolesnik, Tatyana Olimchenko və Elis Manolova iştirak edir.